Dostlar, dünyanın ən güvənilir mərc saytlarından biri olan 1xBet-də siz pul yatırıb qazana bilərsiniz futbol oyunlarına veya hər hansı bir başqa bir oyunlara ve ilk depozitinizə 150 manat məndən bonus olacaq. Link aşağıda olacaq. O linka basaraq siz de 1xBet sayesinde pul qazana bilərsiniz. İndi isə keçdiyi videoya. Hamı salamu aleykum dostlar. Sizinlə Johnny ve bu günləri mən sizə Zevs-lə mənim fərqimi göstərəcəm. Deməli Zevs'le necə davranı var, mənimle necə davranı var. Yəni bunların hamısı real deyil. Ama bazıları var ki, nə bilim, hər hansı bir tanışların nəsə istəyəndə və ya harasa gedəndə Zevs'i görəndə, məsələn, tanımayan bir insan və məni görəndə, yəni nə cür bir reaksiya var göstərirlər, onu bugün sizə göstərəcəm. Çox da uzatmayacağım uşaqlar. Video keçməmişdən qabaq, video keçməmişdən qabaq olmasın. Əgər video xoşunuza gəlsə, video like koymağı yaddan çıxartmayın. Bir də ki, kanalımıza abunə olun. Çünki çoxunuzun yadından çıxır kanalımıza abunə olmaq. Video baxsız abunə olma yaddan çıxır. O da mənə ləzzət eləmir. Ona görə də indidən kanala abunə ol. Videoda xoşun gəlsə like veya dislike qoya bilərsən. Getdiyi videoya. Salam aleyküm kardeş. Salam aleyküm. Bu arxadakı namişlik neçədir? Bu 50 manatdır. Sənin üçün 100 manatdır. Bu biraz aşağı olmaz kardeş. Mən üstündə pul azdır biraz. Biraz. Ama qəpi ilə böyük. O var qəpi ilə. Yok biraz. Son qiymətdir. 100 manat. Hadi 100 manat mesela qəpi ilə verin. Böyük. Yok yok. Qəpi olmaz. Ne tabi qəpi olmaz? Ya, mən deyim. Mən qəpi ilə verim. Aa, qəpi ilə trençiyə ver. Xəstədir. Neyse bak. Başım bırak. Mesela. Salam aleyküm kardeş. Salam var. Necəsən? Sağ ol, sen neyse. Sağ ol, sen izle. Bunu aşık vereceğim, çok sağ ol. Bunu aşık vereceğim. Bu ne? Bu canı bir yandı. Razer'dı bu. Hayır, Razer'dı bu. Güzel bir şey. Yaraşır da bana, video çekeceğim. Bir onun göre evde. Bir bomba güzel bir her şey yaraş. Neyse de bu onun ahırı kıymetli neyse versen. 150 manat kaka, sen 149 manat verelim. Yani şu... Bak, ne indirme ihtiyacın var böyle. Sen de bu şok şok söhbette falsın böyle. Götü üstü de kalsın. Çok soruyor. Bunu da cip harcı görsün. Sağ olun, öpüyorum seni. Şey yapayım, bir dakika yok. Bir saniye de ola. Bir tane story paylaşın dersen burada. Story paylaşın. Paylaşın da burada. Nece bir story? Denen için hem de hediye verdiler değil mi size? Hediye. Baba yalanını diyeceğim ki her gün barında ne olurum ki? Sen de dinle ki bizim daymıştın. Denen için hediye verdi ya. Ha, hediye. Hamıya salam dostlar, sizinlə Zevs bu günləri qardaşımın mağazində, bütün hər şey buradandır da. Yəni tam güvənilir şəkildə. Baxın bu naşıq oğlan ya hər yerdə gəzir. Bu da sağ olsun qardaşım hədiyyə verdi mənə. Öpürəm qardaşım. O qardaş sən hədiyyə verəndə qardaşım onu sevir. Öpürəm ciddi yandım. Davay da öpürəm. Nətər son kamrat, nə var nə yox? Sağ ol, sağ ol. Öpürsün ama. Öpürüm de kardeş, başım karışır be. Neyse sen? Videolarıma baksan, fanatımsan da var sen benim bana. Hayır be, kabağıma çıktı özür dilerim. Kanala abone olmayıpsan kanka. Ben her defa bu zibili demeliyim. Aboneyim basın da çetin söhbette bu. Basmışsın değil mi? Kanal başka bir dostum o da. Bir tane gözle kardeş. Bir tane gözle. Dostumun kanalı. Gözle de bir tane. Vay koy, dostu zaten bana variant gelmiyor. Koymuşam bu kadar. Ay yeki oğlansın ola. Zevs olan kimi like eliyin, ne bilim ola, comment yazın kardeşim öpürüm zaten. Adam kişiliyor bana bak. Geçtim. Maşın da ortasın. Neten son kanka ne var ne? Ooo Zevs. Niye sen ne var ne? Sağ ol görüşürüz. Sen nesin? Sağ olun bu ne otağı da vay. Kasıp sana sen. Cevap ver ben şu Allah ya. Hemen böyle indir ha. Ben sındırı çıplanat bazen. Yeter sonuçta ne var ne yok. Sağ ol. Sağ ol. Kardeşim işin düşür. Kardeşim sana Sroç'la 100 man pul lazım. Vəziyyət pis. Seni gülürsün. Kardeşim sana 100 man bir oğraş pis gün deyim deyim. Yeter sonuçta ne var ne yok. Sağ ol. Problemini ne kurtarmak bilmirdi. Bütün Azərbaycan. Karona, karona. Bakın, mənim təcil 100 manat pul lazımdı, 5 günlük. Burası kadar baktım, paylaşırdım.
borc var qutarmağı bilmirəm. Böyle bir nə tərsən də nə var nə? Sağ ol. Qarın ağrıyır. Maska taxanda qəcləndi sən. Ayrıca başım problemə qarışıqdır. Mən 5 günə təcili pul lazımdır. 100 manat. Verə bilərsən? Bilərsən də yox. Qardaşım sən orada pul var axı. Ver o mən oğraş deyəndə. Deyə bu kassan pul da verə. Ver oğraş 5 günə qaytarım da mən sənə. Mən nə bu sözüm deyib arxasında durmamışam. Qardaşıma görə verirəm. Ver bir. Qardaşıma görə. Özümü sayan var bu ölkədə qurban. Sonra qaysan qar. Ver oğraş məsəl 100 dollar ver qaqa. Mən sənə 70 manat gətirirəm də 100 manat. 100 verərsən. Onun üçün sənə. Hə də verirəm də indi qaytar. 100 faiz qaytara bilərsən. Hə də 100 faiz 5 günə qədər səndən. Sözü nə? Hə də yaxşı ver də. Tamam. Düşdüyüm günə bax da. Ooo. 200 dollar. Zibilinə düşmüşəm. Duray ilə sən. Sağ ol, çox sağ ol. Qardaşım, mən 200 dollar lazımdır. Bir 3-4 saatlıq. Belə bir qurbandır. Kassan pulu bir ayda sana alır. Götür. 3-4 saatlıq qardaşım. Yo, yo, Allahın olsun. Bəs elə bir yox, qardaşım, Allahın olsun. Bunu verir, bəs eləyir. Götürür, bəs eləyir. 200 saatlıq. Eğer çıxartan mənzum ölürüz. Bir dənə storydan zaten basarıq. Çox sağ ol. Məndən istifadə eləməsi olmur da sən. Biz hepsi istifadə mənbəyidir, da bilir. İstifadə edin. Allah lazım deyir, al pulu. Tüpürərəm pulu, va, va, sən bilir. Böyle kime yığma ama. Yığın bir tane Eltona, peki o var. Bir tane kim, taksi lazım deyir, tercih. Alo, nə tərsən, nə var, nə? Sağ olun, şükür. Qaqa, bəs mənə maşın lazımdır təcili. Bir dən noxanıya dəyib qaydacaq. Bir dən gedə bilərsən pulum yoxdur. Qaytararam mən sən. Alo. Ətəsən, Murat, nə var, nə yox? Sağ olun, şükür. Sağ olun, şükür. Qaqa, mənə təcili... Maşın lazımdır, Oxan'ı gelip gelmeye göre. Mən sizə pulu sonra verirəm. Aydın, indi radiyatırdır, suyu boşaldın, sən şey, partladı radiyatır, bak, şey bak. Birinci deysən, alındı, pul deyən kimi nə olur, radiyatır partladı. Yaxşı ciyarın zanı dağılmadı, çarın. Gördürəm, valla, radiyatırın şeydə, aydın, benzin qıtardı. Aa, yaxşı, qaqa, səsin gəlmir, qaqa. Bu nədir o? Sağ ol, sən necəsən, Murad? Sağ ol, qoyam, şükür, sağ ol, var o, Murad. Qulası, mənim maşınımı qaqa... Maşınım ustadadır, mənim bir dənə apara bilərsən, öfsana buradan. Sistemdə pul azdır, verərəm, kartda olur. Yox, ev yox. Çox sağ ol, öpürəm. Onda maşın göndər qaqa, narahat olmadı, hörmət verəcəm. Hava da soyuqda uğraşdı. Maşın da yoxdur. Maşın da gələk gələk. Pet lazımdır. Evet. Gedəm maşın. Buna gət, çıxart buradan. Barbazan kim tutacaq indi? Hüseyin, bir kədə arvazan aç görün bir ev. Mən necə çıxım, bu nə yaşayışdır, bu yaşayış deyil, uğraşdır. İşte bunu aparım yerinə qoyum, özüm geyim. Şaşırdı bu. Şaşırdı. Demaşından gəlir ya, bilet.